Rusiyanın müdafiə xətləri çökməyə başlayır. Ukrayna ordusu müəyyən uğurlarla cənuba doğru irəliləyir. Bunu Ukrayna prezident ofisi rəhbərinin məsləhətçisi Mikhail Podolyak X sosial şəbəkəsində yazıb. Podolyak bildirib ki, Rusiya ordusu strateji mövqelərini itirməyə üzrədir. Buna görə də yaxın vaxtlarda danışıqlara çağırış və yaxud silah tədarükünün dayandırılması ilə bağlı çağırışlar 2 qat arta bilər.